Azərbaycan Xarici İşlər Nazirliyi Ukraynadakı vəziyyətlə əlaqədar bu ölkədə daimi və müvəqqəti yaşayan Azərbaycan vətəndaşlarına müraciət edib. Onlara hərbi qüvvələrin cəmləşdiyi ərazilərə səyahət etməmək, habelə ölkə ərazisindəki hərbi obyektlərdən uzaq olmaları tövsiyə edilir. Ehtiyac olmadığı təqdirdə evlərində və ya güvənli yerlərdə qalmaları və səyahətlərdən çəkinmələri məsləhət görülür. Vətəndaşlarımıza Ukrayna dövlət orqanlarının rəsmi məlumatlarını izləmələri tövsiyə edilir.